təsadüf deyil ki, prezidentin köməkçisi Hikmət Acıyev Tərtənlə bağlı çox belə bir fikir söyləyib ki, fakti bu Stalinqrada bənzəyir. Bəli, Stalinqradı gəlin xatirə 2-ci dünya müharibəsində xarabalığa çevrilmişdi. Alman qoşunlar hücum edir, Sovetlər biri müdafiə olunurdu və aylarla müharibə getdi. Şəhər tamamilə dağıldı. Dağıldı. Sonra amma Alman faşistləri məhz o şəhərdən başlayan məğlubiyyətdən üzləşməyə başladı. Elə mən düşünürəm ki, Tərtər də və ya digər kəndlərimiz ki, onlar atış etdilər. Bu bizim üçün və onlar üçün dönüş nöqtəsi olacaq. Yəni Stalinqraddırsa, biz irəli gedib əks hücumla onları yerində otuzduracağıq və dövlət başçısı İlham Əliyev də dediyi kimi bu şəhərləri, azad olunan rayonlarımızı yenidən quracağıq və həyat bu rayonlara, bu şəhərlərə qayıdacaq. Siyasi elmlər üzrə fəlsəfə doktoru Fərhad Hüseynov qeyd edib ki, döyüşlər başlayandan bu günə qədər Tərtər düşmənin çox sayılı atəşinə məruz qalsa da, bu tərtərlilərin əzminə təsir etmir və əhali öz yurd yuvasını tərk etmək barədə belə düşünmür. Mülki əhali möhkəm əzm göstərir. Yəni Stalinqradda göstərilən eyni möhkəm əzmi göstərir, sarsılmazlığı göstərir. Necə Stalinqradda o faşist qüvvələrinə ilk məğlubiyyəti hiss etdisə Alman dövləti. Burada da psixoloji müharibədə Ermənistan görür ki, öz məqsədinə nail ola bilmir. Mülki arasında vahimə yarada bilmir, bizim ictimai təhlükəsizliyi poza bilmir. Xatırladaq ki, bugün səhər saatlarından etibarən Tərtər şəhəri Ermənistan silahlı qüvvələri tərəfindən ağır artilleriya hücumuna məruz qalıb. Rayona və onun kəndlərinə 100-dən çox top mərmisi düşüb. Nəticədə bir nəfər həlak olub, 8 mülki şəxs yaralanıb. Yaralılar arasında Azərbaycan Dövlət Televiziyasının əməkdaşı da var. Turan Ədalət, Elgün Hümbətov, Baku TV.